Vətən müharibəsi Azərbaycanın qələbəsi ilə başa çatdıqdan sonra Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə azad olunan ərazilərdə yenidən qurma və bərpa işlərinin başlanması ilə bağlı işçi qrupları yaradılıb. Ərazilərin minalardan təmizlənməsi ilə yanaşı, dəymiş ziyanla bağlı ilkin qiymətləndirilmə aparıldıqdan sonra dövlət qurumlarının iştirakı ilə bir sıra işlərə start verilib. Turizm agentliyindən bildirildi ki, işğaldan azad olunan ərazilərin turizm potensialına dair konsepsiya hazırlanır. Məsəl üçün, Kəlbəcər-Laçın istiqamətində biz mədəni, tarixi, qış turizmi, sağlamlıq turizminin inkişafı planlarına baxırıq. Müəyyən, məsəl üçün, Cəbrayıl, Füzuli, Ağdam istiqamətində bu, deməli, müharibənin qalıqlarını çılpaq halda göstərilməsi, qara turizm deyilən bir məsələ var ki, bu dağıntılar müəyyən dərəcədə qalmalıdır və nümayiş etdirilməlidir. Onları turistlərə, həm daxili, xarici turistlərə göstərmək məsələsidir. Ayrılıqda Zəngilanın Qubadlının fərqli bir klaster kimi fəaliyyətinin göstərilməsi, yəni orada turizm məhsullarının hazırlanıb təqdim edilməsi məsələsidir. Dövlət Şəhərsalma və Arxitektura Komitəsi yaşayış məntəqələrində baş planın hazırlanmasına başlayıb. Qarabağın tarixi memarlıq üslubu saxlanılmaqla ərazilər yenidən qurulacaq. Azərsu Açıq Səhmdar Cəmiyyəti Qarabağda içməli su təchizatını davam etdirir. Qurumun mətbuat xidmətinin rəhbəri Anar Cəbrailinin verdiyi məlumata görə Şuşaya yeni mənbədən suyun verilməsi təmin olunub. Hazırda proses Cəbrayildə davam etdirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi isə Suqovuşan və Talış kəndlərinə gedən tarixi yolların asfaltlanmasını davam etdirir. Qeyd edək ki, uzunluğu 101,5 km olan Füzulidən Şuşaya çəkilən avtomobil yolunun çətin relyefə malik olan iki hissəsində geniş miqyaslı işlər həyata keçirilir.